Salam, bugün Ümumdünya Uşaqlar Günüdür. 1 iyun 1950-ci ildə BMT Baş Assambleyası tərəfindən bu tarixin uşaqların beynəlxalq müdafiəsi günü kimi qeyd olunması qərarı alınıb. 1 iyun 1950-ci ildə BMT Baş Assambleyası tərəfindən bu tarixin uşaqların beynəlxalq müdafiəsi günü kimi qeyd olunması qərarı alınıb. Dünyanın əksər ölkələrində olduğu kimi bugün Azərbaycanda da qeyd edilir. Azərbaycanda uşaqların müdafiə olunması və onlara qayğı göstərilməsi istiqamətində çoxsaylı işlər görülür. Uşaq hüquqlarının müdafiəsi ilə bağlı Azərbaycanda qanunvericilik bazası formalaşıb. Ölkədə uşaqların problemlərinin həlli istiqamətində müxtəlif layihələr də həyata keçirilir. Jurnalist Temur Kərimova qarşı cinayət işi açıldı. Məlumata görə ona cinayət işinin açılmasına səbəb keçən il yol polisi ilə bağlı çəkdiyi videodur. Jurnalist isə ona cinayət işinin açılmasından xəbərsiz olduğunu deyir və əlavə edib ki, əsl səbəb heç də bu məlum video deyil, onun jurnalistlik fəaliyyətidir. Madəl çəkiliş eləməsən. Qardaş, ona bax qəza vəziyyət yaradıblar. Qəza vəziyyət yaradıb getdilər. Keçən il sosial şəbəkədə yol polisi ilə bağlı video yayan jurnalist Temur Kərimov Mərdanoğlu barəsində cinayət işi açılıb. Kanal 13 Qafqaz İnfo-ya istinadən xəbər verir ki, Temur Kərimov Cinayət Məcəlləsinin 147.2 ağır və ya xüsusilə ağır cinayətdə ittiham etməklə böhtən atma maddəsi ilə ittiham edilir. Artıq cinayət işi baxılması üçün Nəsimi rayon məhkəməsinə göndərilib. Qeyd edək ki, ötən ilin avqustunda sosial şəbəkədə Temur Kərimov tərəfindən yol polisi ilə bağlı video yayılmışdı. Sürücü deyə edirdi ki, yol polisi qayda pozur, hətta onun çəkiliş apardığını görüb oradan uzaqlaşarkən inspektor qəza şəraiti yaradıb. Bu hansı qaydada yazılıb Azərbaycan Respublikası model çəkiliş eləməsən? Qardaş, ona bax qəza vəziyyət yaradıblar. Qəza vəziyyət yaradıb getdilər. Jurnalist Temur Kərimov isə ona cinayət işinin açılmasından xəbərsiz olduğunu deyir. Onun sözlərinə görə cinayət işinin açılmasına səbəb heç də sözü gedən video deyil, Səhiyyə Nazirliyi qarşısında keçirdiyi aksiyadır. Mən bir xəbər oxudum, yəni indi mənə gəldi o informasiya çatdı ki, Bakı şəhər yol polis idarəsi mənə qarşı 147.2-ci maddə ilə, yəni böhtan atma və xüsusi ağır vəziyyətdə böhtan atma maddəsinə cinayət işi açıb və Nəsimi rayon məhkəməsinə göndərildi. Məhkəməyə göndərilmə məsələsindən nə də mənə heç bir yerdən belə bir informasiya daxil olmayıbdır. 8 ay bundan öncə, avqust ayında, təxminən 8 aydan hələ biraz da çox. Deməli, mən yol polisini çəkmişdim və onu Facebook səhifəsində paylaşmışdım. Hadisə də belə idi ki, mən sol tərəfə dönmüşdüm, Qoşu Zaqrafka tərəfə. Dönəndə yol polisi məni saxladı. Mən elə bildim ki, orada maşın həqiqətən görünmüyübdü. Sonradan getdi yol polisinə. Yol polisində bu məsələ aydınlaşdırdı ki, bəli, qabaqdan maşın gəlibdi, amma mən ona o qədər təhlükə yaratmamışam. Və qayda məni saxlayıb, o da onu çəkməkdə məqsəd nə oldu? Ona görə oldu ki, mən yol polisinə dəfələrlə müraciət elədim ki, mənə o görüntüləri göstər, görün, mən hansı qaydanı pozmuşam. Bu da göstərməyəndən sonra mən başladım həmən yol polislərini videoya çəkməyə və həmən yerdə də həqiqətən də yol polisi maşın sürüb gedərkən qəza vəziyyəti yaratdı. Yanına keçən maşın az qalmışdı bura. Və bunu çəkib verdim, verəndən sonra Vaqif Əsədov mənə zəhv vurdu, getdim yol polisinə, Bakı şəhər yol polisinə, görüşdük orada. Mümkün qədər söhbətlər elədik, hətta o iki əməkdaş ki var idi çəkdiyim, onlar da gəlmişdi ora, onlarla da sıxışdıq, yəni məsələ aydınlaşdı. Aydınlaşandan sonra mən bir dənə video çəkdim, efirə verdim ki, mənim həqiqətən yanlışlığım olubdur bu məsələdə. Vaqif müəllimə də mən söhbət eləndim, mən demişdim ki, əgər mənə sübut göstərin, mən əgər qayda pozmuşamsa, kişi oğlu kimi mən həmən cərməni ödəməyə və nə lazımdırsa eləməyə hazıram. Və cərməni ödədim, hətta bir videoda çəkdim, yaydım. Görünür ki, kimlərinsə mənim fəaliyyətimi artıq narahat eləməyə başlayıbdır və 10 ay bundan qabaq olan bir məsələni qaynadıb çıxardıblar ortaya və nəsə eləmək istəyirlər. Yəqin ki, çox güman ki, mən elə hesab edirəm ki, son baş verənlər, yəni Səhiyyə Nazirliyində qalanındakı aksiya zamanı orada öz haqqımı tələb eləməyim, Səhiyyənin yaratmaz vəziyyətdə olduğunu bildirməyim, kimlərisə hansısa bir hərəkətə gətirib və onlar eşəliyib, hansısa bir defekt bir yer tapmaq istəyiblər və onu tapıb mənə qarşı istifadə edirlər. Verənlərlə bağlı onu deyə bilərəm ki, mənim artıq həbsimə hazırlıq gedir, bu həbs siyasi sifarişdir
yuxarı dairələrdən planlaşdırılıbdır. Mənim bu fəaliyyətim həbslə nəticələnərsə, mən bunu siyasi bir hakimiyyətin iradəsi kimi qəbul edirəm və mənə qarşı atılan belə deyək, oyun kimi qələmə verirəm ki, bu üzərindən 10 ay keçəndən sonra bunlar çıxardıb mənə hansısa cinayət işi açılır. Və nəzərə alsaq ki, mənim anam xəstədir, onkoloji xəstədir, özümdə də müəyyən xəstəlik problemləri var və hal-hazırda həmin xəstəlik problemlərlə mübarizə aparıram. Belə deyək, anamda da qan xərçəngidir, bunu ölkə ictimaiyyət də bilir, hər kəs də bilir, çevrə də bilir. Məncə bu absurd bir şeydir və yol polisinə də mən yol polisindən də belə deyək, belə Vaqif müəllimin özünə də müraciət edirəm ki, Vaqif müəllim, belə oyunlara getmək lazım deyil. Çünki biz danışdıq, kişi kimi söhbət elədik və bu söhbətin əsasında da bu məsələ nöqtə qoyuldu. Ermənistan ordusu Xocavənd istiqamətində itki verib. Ermənistanın işğalçı ordusu Xocavənd istiqamətində itki verib. Erməni kütləvi informasiya vasitələri xəbər verir ki, iyunun 1-də səhər saat 7:30 radələrində təmas xəttinin cənub-şərq istiqamətində erməni hərbçisi 2000-ci il təvəllüdlü Sipan Serjikov Melkulyan cavab atəşi ilə məhv edilib. Xatırladaq ki, mayın 30-da səhər saatlarında cəbhənin Ağdam rayonu istiqamətinə düşmən tərəfindən açılan snayper atəşindən Azərbaycan ordusunun hərbi qulluqçusu Umarov Agil Akifoğlu şəhid olub. Azərbaycan tərəfi bəyanat yayaraq baş verəcək hallara görə bütün məsuliyyətin işğalçı Ermənistanın üzərinə düşdüyünü bildirmişdi. Bakıda polis bölməsində vəkilə qarşı zorakılıq olunub. Müvəkkilinin hüquqlarının müdafiəsi üçün Binəqədi rayon polis idarəsinin 4-cü polis bölməsinə gedən vəkillər kollegiyasının gənc üzvü Orxan Kəngərliyə qarşı fiziki zor tətbiq edilib. Bakıda polis bölməsində vəkilin zorakılığa məruz qalması ilə bağlı məlumat yayılıb. İddiaya görə müvəkkilinin hüquqlarının müdafiəsi üçün Binəqədi rayon polis idarəsinin 4-cü polis bölməsinə gedən vəkillər kollegiyasının gənc üzvü Orxan Kəngərliyə qarşı fiziki zor tətbiq edilib. Bu barədə onun həmkarları da fikir bildirərək hadisəni pisləyib və həmin polis əməkdaşlarının qanun qarşısında cəzalandırmasını tələb ediblər. Vəkillər kollegiyasının rəyasiyyət heyətinin sədri Anar Bağırov da məsələyə münasibət bildirib. Stat, istənilən vəkilə qarşı təcavüzü şəxsən özümə qarşı təcavüz kimi qiymətləndirirəm. Məsələ tam araşdırılmalı və təqsirkar şəxslər qanunda nəzərdə tutulan ən ciddi cəzaya məruz qalmalıdır. Statın sonu. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəis müavini polis polkovniki Orxan Mənsursadə mətbuat açıqlamasında deyib ki, vəkilin şöbədə döyülməsi ilə bağlı yayılan iddialar əsassızdır, qərəzlidir və özünü müdafiə xarakteri daşıyır. Yerevanda Paşinyana qarşı etiraz aksiyaları başlayıb, aksiyaçılardan 29 nəfər saxlanılıb. Ermənistanda fəaliyyət göstərən adekvat ictimaiyyət təşkilatının üzvləri bugün baş nazir Nikol Paşinyana qarşı etiraz aksiyası keçiriblər. Məlumata görə aksiyanın gedişi səhər saatlarında təşkilatın Facebook səhifəsində yayımlanıb. Etiraz edənlər Yerevanın və 12 başqa şəhərin mərkəzi küçələrində əllərində Sud Nikol, yəni yalançı Nikol yazılmış plakatlar tutublar. Biz bugünkü aksiyamızı Paşinyanın ad günü şərəfinə yalançının doğuşu adlandırırıq deyə təşkilatçılar qeyd ediblər. Təşkilatçılar daha sonra bildiriblər ki, aksiyalarda 80 nəfər iştirak edib və onlardan 29-u saxlanılıb. Ukrayna prezidenti Vladimir Zelenski Amerikalı həmkarı Donald Trumpın dəvəti ilə Vaşinqtona səfər edəcək. Ukrayna prezidenti Vladimir Zelenski Amerikalı həmkarı Donald Trumpın dəvəti ilə Vaşinqtona səfər edəcək. Bu barədə Ukrayna prezident administrasiyasının mətbuat xidməti məlumat verib. Görüşdə əsasən Donbasdakı hərbi münaqişə və onun nizamlanması müzakirə olunacaq. Zelenski dəvətə görə Trumpa minnətdarlıq edib. Bax belə, bugünlük bizdən bu qədər. Hər gün ölkə gündəmində və dünyada baş verən hadisələrdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olun və kanalda gedən verişlər, xəbərlər barədə daha çox insanın xəbər tutması üçün paylaşın. Hələlik!